Sen Hüseyin, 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 Can. Bismillahirrahmanirrahim. Bu vav hərfidir. Üstündə əsası var, olur və İyyəkə. Bunu biz bir dəfə də oxumuşuq. Və İyyəkə. Bunun hərfidir, üstündə əsası var. Bu sin hərfidir. Üstündə s kimi tələffüz eləmək üçün işarəsi var. Olur nəs. Bu tə hərfidir. Üstündə əsəsi var. Tə, nəs, tə. Bu ayindir. Altında isəsi var. Olur i, nəs, tə, i. Bu da yə hərfi qoyulub ki, bilinsin ki, bu uzun səsdir. Nəs, tə, i. Bu da nun hərfidir. Üstündə u səsi var. Olur nu. Nəs, tə, i, nu. Və iyyəkə, nəs, tə, i, nu. İyyəkə na'budu və iyyəkə nəstə'inu. Və səlamu aleyküm.